rayonunda Beynəlxalq Miqrasiya Təşkilatı və Cənubi Koreya Respublikasının birgə layihəsi əsasında yeraltı içməli su quyularının, kəhrizlərin bərpası işlərinə start verilmişdir. Hazırda rayonun Şəpibəyli kəndi ərazisində 7 quyunu əhatə etməklə 171 metr məsafədə kəhrizin bərpası işləri aparılır. Şəfibəyli kəndindən sonra Hacıallı, Tatarlı və Səfikürt kəndlərində də kəhrizlərin bərpası işlərinin davam etdirilməsi nəzərdə tutulmuşdur. Goranboy rayon icra hakimiyyətinin başçısı Məhərəm Quliyev aparılan işlərlə yerində tanış olmuş, Beynəlxalq Miqrasiya Təşkilatının nümayəndələri və iş icraçıları ilə görüşmüş, hazırda görülən və gələcəkdə davam etdiriləcək işlərlə bağlı müzakirələr aparmışdır. Gülnar Məmmədova, Kür İnternet Televiziyası, Goranboy.